Akşamınız hayır olsun aziz soydaşlarım, sizlerin her birinizi müqəddəs Ramazan bayramı münasibətiyle təbrik edirəm. Her birinizde xeyirli gələcəklər arzu edirəm. Ve arzu edirəm ki, bütövlükdə şər rejimi ilə mübarizədə keçən bu Ramazanımızdan sonra, cəmisi 2-3 gün sonra biz qələbəmizi, parlament seçkilərindəki ümumxalq qələbəmizi qeyd edə bilək, bayram edə bilək. Əziz soydaşlarımız, hörmətli 28 sayılı sabunçu 3-cü seçki dairəsinin seçiciləri, mən bugün efir vasitəsilə sonuncu çıxışımı edirəm. Bu həm də 2 ay ərzində, 2 ay boyunca sizinlə bir yerdə keçirdiyimiz görüşlərin, söhbətlərin, Azərbaycan barədə müzakirələrin bir növ yekunudur. Mən sizin hər birinizə təşəkkür edirəm. Mən Bakı kəndlərinin aqsaqqallarına təşəkkür edirəm. Başda Nardaran kəndinin aqsaqqalı Hacı Mürsələmi, Hacı Abbasəmi, digər aqsaqqallarımız, Maştağadan Hacı Zakir bəy, Hacı Mehdi bəy Zabrat'dan və digər qardaşlarımız, hacılarımız, Bilgəy kəndindən Hacı Əli Səfa başda olmaqla, digər aqsaqqallarımız, gənclərimiz, seçicilərimiz, hər birinizə təşəkkür edirəm ki, siz bizimlə bir yerdə, azadlıq bloku ilə bir yerdə bu 2 ay ərzində şər hakimiyyətinin, rejiminin bütün çətinliklərinə, yaratdığı problemlərə baxmayaraq bir yerdə olduq, mübarizələr apardıq və Azərbaycanın bizə düşən dairəsindəki insanları bir yerə toparlaya bildik və onları qarşıdakı seçkiyə inandıra bildik. Mən əminəm ki, bu işimiz, bu inan boşuna getməyəcək və mən əminəm ki, biz yaxın günlərdə sizlərlə, kimlərlə ki, hətta görüşə bilməmişəm, onlarla millət vəkili kimi görüşəcəyik. Əziz seçicilərimiz, biz bu müddət ərzində bir yerdə Bakı kəndlərinin problemlərini Azərbaycana və dünyaya duyura bildik. Bugün hamı Bakı kəndlərindən, onların problemlərindən danışır. Bir müddət öncəyə qədər çoxları bizə hədə qorxu gəlirlər ki, Bakı kəndlərinin, Bakılıların adından danışma. Heç kim buna, bu haqqı sənə verməyib. Mən sizə dedim, danışacağım və danışdım. Bakı kəndlərində olan problemlərdən, qazın, işığın olmamasından, insanlara zülm edilməsindən, Dövlət Başçısının əmisi Cəlal Əliyev tərəfindən zülm edilməsindən, Ramiz Mehdiyev tərəfindən zülm edilməsindən, yerli məmurlar tərəfindən zülm edilməsindən danışdım və nəhayətdə mən çox şadam ki, ölkənin başçısının diqqətini biz cəlb edə bildik və dünən o, hakimiyyətin tarixində demək olar ilk dəfə olaraq Bakı kəndlərinin problemləri ilə bağlı bir müşavirə keçirdi. Mən bu hərəkəti və hadisəni cəsur bir hərəkət kimi təqdir edirəm. Baxmayaraq ki, onlar yer və yerdən deyirlər ki, bu adamın namizədliyini ləğv etmək lazımdır, o yalan danışır, o sizi təqdir edir və s. Buna baxmayaraq o bu addım attı və mənim qaldırdığım bütün problemləri demək olar ki, öz dilindən səsləndirdi və bunların hamısını təsdiq etdi. Mən bundan çox məmnunam və mən qeyd edirəm ki, deputatlığa bir namizəd kimi üzərimə düşən bu işi həyata keçirdiyimə görə çox məmnunam və Bakı kəndlərinin problemlərini diqqət mərkəzinə gətirdiyim üçün çox məmnunam. Amma məsələ bundan bitmir. Ötən həftə məndə olan məlumata görə Ramiz Mehdiyevin başçılığı ilə bir qrup şəxs dövlət başçısına israrla bildirib ki, Rauf Arifoğlu'nun namizədliyi ləğv olunmalıdır. Buna görə də yapın icra katibi adlanan bir şəxs Əli Əhmədov 2003-cü ildə olduğu kimi bu dəvə də məndən bir ərzə yazıb. Bu ərzə hal-hazırda prokurorluqdadır və əgər İlham Əliyevin qərarı olmasaydı, mənim də Qəna Hüseynovun da namizədliyi keçən həftə bunlar ləğv eləmək istəyirlər. Məqsəd də yalnız birdir. Həmin dairədə mən dediyim kimi Elvar Quluyev adlı bir şəxsdən, Azər İttifaqının sədrindən 700 min dollar pul alıb Ramiz Mehdiyev. Həmin pulun batmaması üçün, onun dirilməsi üçün bunlar mücadilə verirlər. Və bu dəqiqə mən sizə deyim ki, həmin dairədə, ümumiyyətlə Azərbaycanda seçkiyə, seçki prosesinə müdaxilə mafiyozların əlindədir. Dövlət başçısının müdaxiləsi imkanlarından daha çox onların əlindədir və onlar bugün bu müdaxilə imkanlarından istifadə edirlər və müxtəlif təxribatlar törətməklə mənim orada seçilməyimin qarşısını ala bilirlər və mən sizi əmin edirəm ki, bunu bacarmayacaqlar. Mən sizin hər birinizi seçki prosesinə aktiv şəkildə qatılmağa dəvət edirəm. Hər birinizi 6 noyabrda seçkilərə gəlməyə dəvət edirəm. Sizin namizədin adı, Abbasov Rauf Arifoğlunun adı seçki bülletinində birincidir. Mən inanıram ki, mənim millətim, mənim seçicilərim bu kampaniyada birinciyə səs verəcəklər və birinci olacaqlar. Mən sizin hər birinizi azadlıq blokuna, azadlıq blokunun namizədlərini ölkə boyunca səs verməyə çağırıram. Və azadlıq blokunu seçən millət çox şübhəsiz ki, azadlığına qovuşacaq. Hər birinizi bir daha bayram münasibətilə təbrik edirəm və sizə uğurlar, qələbələr arzu edirəm. Allah sizlə olsun.